Balakanda uğurluqda şübhəli bilinən şəxs saxlanılıb. Araşdırmalar zamanı həmin şəxsin çirkin əməllərinə qeyri-rəsmi münasibətdə yaşadığı qadını da cəlb etdiyi məlum olub. Sevgililər istintaqa ziddiyyətli ifadələr veriblər. Polisə şəhər ərazisində yerləşən evlərin birindən 1000 manat pul və 3400 manat dəyərində qızıl zinət əşyalarının oğurlanması barədə məlumat daxil olub. Daxil olan məlumatla əlaqədar keçirilən əməliyyat zamanı hadisəni törətməkdə şübhəli bilinən Şuşa sakini Elman İbrahimov saxlanılıb. Saxlanılan şəxsin ətrafında davam etdirilən tədbirlərlə onun daha iki evdən də ümumilikdə 7000 manat dəyərində qızıl zinət əşyaları, 5000 manat və 6400 ABŞ dolları oğurladığı müəyyən edilib. Elman İbrahimovun oğurladığı qızıl zinət əşyalarından bir qismi onun qeyri-rəsmi münasibətdə yaşadığı Leyla Qardaşovanın evindən götürülərək maddi sübut kimi istintaqa təqdim olunub. Araşdırma zamanı məlum olub ki, törədilən ikinci cinayətdə Elman İbrahimov və Leyla Qardaşova əlbir olublar. 2 il tanış olduğum Elmanla qeyri-rəsmi yaşayırdıq biz. Doktorun evinə mən təmizliyə gedirdim. Təmizliyə gedəndə Elman məni həmən evə çatdırırdı, salırdı. Bir neçə dəfə mən getdim evə. Bir neçə dəfə gedəndən sonra Elman mənə dedi ki, doktorun evində dedi pul olar. Mən də qayıtdım, dedim ki, doktor adam da olmamış olmaz, olar. O doktorun yanında bir tanıdığım kız var idi. O kıza dedim ki, yani o eve girmek olar mı? O ev boş olmanın nətər bilim? Dedi ki, biz bir yerde işləyirik. O mənə dedi, kız dedi ki, biz bir yerde işləyirik. O evdə ismində qalan vaxtı, mən deyəcəm, sən evə girərsən. Bundan sonra sevgililərin ifadələrində ziddiyyətlər başlayıb. Leyla hadisi axşama oğurluğun törədilməsi məqsədi ilə edilən zəngin Elman, Elman isə Leyla tərəfindən edildiyini bildirib. Gece saat 1'e işlemiş, mənə zəng vurdu, dedi ki, doktordan növbədəsiz. Mən də dedim ki, hə, səhər də gətirdi mənə 4000 manat, xəstəxananın qabağında 4000 manat pul verdi. Gece saat 2 iradələrində qız mənə zəng elədi ki, iş yerindən, ki, ev boşdur. Mən də oradan getdim səhər saat 6'ya işlemiş, doktorun evinə daxil olub, doktorun evinə. Oradan pul və qızıl əşyalarını götürüb çıxdım. Elman İbrahimov oğurluq yolla əldə etdiyi pul və qızıldan qeyri-rəsmi yaşadığı Leyla Qardaşovaya da pay verib. Xanım sevgilisinin ona verdiyi pullara özünə qızıl zinət əşyaları alıb. Zinət əşyaları idi. 3000 manat dəyərində mənə pul verdi. Mən də onu qızıl zinət əşyası aldım, amma ki, verəndə mən ona dedim ki, bu nədir? O dedi ki, narahat olma, heç nə deyil, qorxma belə, yəni mən ondan almadım. Qızılı Bakıda satdım, qızıl və gümüşü Bakıda satdım. Və pulun, doktordan götürdüyüm pulun 4000 manatın, o həmən qıza verdim. Bir də Rəsuldan götürdüyüm 5000 dollardan 2000 dolların həmən qıza verdim. Yani bu cinayette bir tane doktorun evine giren kızın eli var. O ikisinde yoktu, ben tekim. Faktla bağlı Balakən rayon polis şöbəsində cinayetçi başlanılıb. Saxlanılan şəxslərin digər cinayetlerde iştirakçılarının olub-olmaması araşdırılır.